12 il əvvəl İbrahim Tatlıses'in Bakı konsertində bəxt ulduzu parlayan Azəri qızı Günel niyə də yoxda? Günel Zeynalova haqqında gəzən bütün şayələrə son qoydu. Hər bir gənc qızın hayalıdır ki, o ağ paltarı giyinmək. Seda Sayan və Azəri qızı arasında nə baş verdi? Erməni bir kız, bir dakika söyləmək. Bozuk Türkçənin arkasında. Baxsaz, biləcəksiniz.